Cənubi Qafqazda ilk alman koloniyası bugünkü Gürcüstan ərazisində salınıb. 1818-ci ilin sentyabrında Rus çarı 1-ci Aleksandrın himayəsi ilə Gürcüstana köçən alman kəndlilər Tiflis yaxınlığında Marionbam adında şəhərcik salıblar. Bir il sonra Avropadan köçüb gələn almanların Gürcüstanda daha 5 koloniyası yaranıb. Almanların Azərbaycana ilk kütləvi köçü 1819-cu ilə təsadüf edir. Ümumiyyətlə, almanların miqrasiyası çox geniş bir areala, coğrafiyaya malik olubdur və bu istiqamətlərdən biri də olubdur Qafqaz istiqaməti. Yəni, almanların Qafqaza, ümumiyyətlə, Cənubi Qafqaza köçü mümkün olubdur Çar Rusiyası tərəfindən Cənubi Qafqazın işğalından sonra. Yəni, Çingiz müəllim də qeyd elədi, 1817-ci ildə ilk koloniya yaranıbdır. Yəni, bu, Gürcüstan sülh müqaviləsindən 4 il sonra həyata keçirilib. İlk olaraq Cənubi Qafqaza 31 ailə gətirilibdir və bu ailələr General Yermolovun təşəbbüsü ilə gətirilibdilər. Məqsəd nə idi? Məqsəd o idi ki, yerli Qafqaz əhalisinə, azərbaycanlılara, gürcülərə və s. bir alman nümunəsi göstərmək. Yəni, bunlar nümunəvi bir təsərrüfat yaratmalıydı və bununla yerli xalqlara bir növ, belə deyək də, yerli xalqlara yeni təsərrüfat metodlarını, növlərini aşılamalıydılar. Bu, Çar hökumətinin məqsədi bundan ibarət idi. Yəni, almanların bura böyük sayda köçü planlaşdırılmamışdı. Ancaq bu birinci koloniya ki yarandı, Yermolovun təşəbbüsündən sonra, ondan sonra artıq alman əhalisi, Almaniyanın cənub-qərbində Baden-Württemberg, Şvabiyada adlandırılır, bu vilayətdə yaşayan almanlar, deməli, öz həmyerlilərinin Qafqaza köçündən xəbər tutaraq, bunlar da maraq yarandı və ilkin olaraq 1500 ailə Şvakhaim kəndindən bunlar, deməli, üz tutublar Cənubi Qafqaza və yolda müəyyən itkilər olubdu, epidemiyalar nəticəsində ölənlər olubdu və nəhayət 1818-ci ilin payızında Cənubi Qafqaza gəlib, deməli, 486 ailə gəlib çıxırdı Cənubi Qafqaza 1818-ci ilin sentyabr ayında. Və bunların bir qismi indiki Gürcüstan ərazilərində məskunlaşıbdılar və 209 ailə köçürülübdü Azərbaycan ərazilərinə. Bu, deməli, Gəncə şəhəri ətrafı, indiki Göygöl şəhəri, deməli, ərazisi, bir də Şəmkir, indiki Şəmkir ərazisinə köçürülübdülər. Və 1818-ci ilin payızı noyabrında bunlar Azərbaycan ərazisində gətirilibdilər, amma havaların soyuq keçməsinə görə, soyuq dövrə düşdüyünə görə bunları, deməli, hökumət orqanları bunları azərbaycanlı ailələrinə paylayıbdılar. Gəncə şəhərində, ətraf Azərbaycan kəndlərinə, hər ailəyə, məsələn, 3 nəfər, 4 nəfər, bunlar 1819-cu ilin mart ayına qədər yaşayıbdılar azərbaycanlıların evlərində. Və bu dövr ərzində müəyyən mənada adaptasiya dövrü keçibdilər, yəni dil cəhətdən uyğunlaşma, iqlimə uyğunlaşma və 1819-cu ilin martında Çar hökuməti onlar üçün yaşayış məskəni inşa etdiribdir hökumətin hesabına və 1819-cu ilin yazında Yelenindorf adlanan koloniya, indiki Göygöl şəhərinin yerləşdiyi yerdir və ikincisi Annenfeld koloniyası indiki Şəmkir yaxınlığında salınıbdır. Bu iki koloniyada dediyim kimi 209 ailə cəmisi məskunlaşıbdır və ümumən Azərbaycana, Məzərbaycanda məskunlaşdırılan, ilkin məskunlaşdırılan almanların sayı 1100 nəfər olubdur. Cənubi Qafqaza gətirilənlərin sayı isə birlikdə Gürcüstanla Azərbaycandakıların sayı ümumilikdə 2265 nəfər olubdur. Və almanların, deməli, Cənubi Qafqazda məskunlaşdırılması, Azərbaycanda məskunlaşdırılması bununla başlayıbdır. Ondan sonra bunların təsərrüfat həyatının quruluşu məsələləridir. Bunların yeni şəraitə, sosial, mədəni şəraitə uyğunlaşması məsələləri. Burada çox bir sıra məsələlər, problemlər olubdur. Onu da deyim ki, bu köçürülənlər heç də sosial cəhətdən eyni təbəqənin nümayəndələri olmayıbdır. Yəni, bunların içində həqiqətən də
Almaniyada sosial çətinliklərlə üzləşən, özlərinə yeni yaşayış yeri axtaran insanlar vardısa, bunların içində deyək ki, ordudan dezertir kimi qaçan şəxslər də olubdu. Bunların içində deyək ki, müəyyən kriminal elementlər də olubdu. Bunların için böyük hissəsini bunların separatizm dini təliminin cərəyanının tərəfdarları pietistlər adlanırdı. Bunlar təşkil edirdilər. Yəni almanları Qafqaza, Azərbaycana gələn almanları bura gətirən səbəb nə olubdu? Birinci növbədə sosial səbəblər, Almaniyada yaşayışın dözülməz həddə qədər mümkünsüzlüyü. Yəni o dərəcə olmuşdu ki, insanlar ağac qabığı ilə qidalanırdılar, göy otuna qidalanırdılar, ölmüş heyvanların deməli o bədən hissələri ilə qidalanırdılar, hətta kannibalizmə gəlib çıxmışdı. Yəni çox ağır bir vəziyyətdə idi Almaniya torpaqları və bu insanlar baş götürüb qaçırdılar. Özlərini fiziki olaraq necə deyirlər, bir saxlamaq üçün, həyatlarını qorumaq üçün. Bir qismi isə Almaniyada dini təqiblərdən qaçaraq gəlmişdilər və bunların məqsədi ondan ibarət idi ki, bunların pietizm deməli o təlimi belə cərəyan belə adlanırdı. Bir belə deyək də xristianlıqda, protestantizmdə bir məzhəb idi. Və bunların təliminə görə 1836-cı ildə dünyanın sonu güya olmalı idi. İsus Xristos çarlığını yaratmalı idi və bunların təliminə görə bu çarlıq bu müqəddəs torpaqlarda Fələstində və Qafqazda yaranmalı idi. Ona görə bunlar istəyirdilər ki, güya o dünyanın sonunda bunlar müqəddəs torpaqlarda gəlsinlər, yaşasınlar və İsus Xristosun, yəni biz İsa Peyğəmbəri adlandırırıq, onun yaratdığı o minillik çarlıqda yaşamaq bunlara qismət olsun. Bax, burada görürük ki, iki müxtəlif səbəbdən bunlar gəlmişdilər. Və Azərbaycan torpaqlarında yaşayıbdılar uzun müddət 1819-cu ildən 1941-ci ilə qədər yaşayıblar və iki koloniya ki, əvvəl yaranmışdı, sonradan 19-cu əsrin ortalarından sonra törəmə koloniyalar meydana gəldi. Yəni, əhali artdıqca bunlar yeni torpaq sahələri satın alırdılar və ora əhalisini köçürürdü, yeni koloniya meydana gəlirdi və 8 koloniya, deməli 1914-cü, Birinci Dünya Müharibəsi ərəfəsində artıq Azərbaycanda 8 koloniya vardı. Həmin ilin yayında Tiflisdən Azərbaycanın Yelizavetpol qəzasına köçən 194 alman ailəsi Şampor yaxınlığında Helenendorf və Annenfeld adlı iki koloniya saldılar. Yaşayış məntəqəsi plan üzrə salınırdı. Həmin kəndlərdə geniş küçələr, aynabədli, taxtapuşlu, zirzəmli və eyvanlı evlər tikilirdi. Almanları bura gətirdikdə Çar hökuməti məqsəd qoymuşdu ki, bunlar Çar hökuməti üçün strateji məhsullar yetişdirməlidir. Yəni, əvvəl təklif olundu pambıqçılıq. Almanlar pambıqçılığı bacarmadılar. Ondan sonra tütünçülük. Tütünçülükdən bunlar özləri boyun qaçırdılar, çünki çox ağır əmək tələb edirdi və qazancı da əməyə görə az idi. Düyü əkilməsi ilə, baramaçılığı ilə, bütün bu sahələr hamısı Alman koloniyalarında belə deyək ki, sınaqdan keçirildi. Almanlar bu sahələrin heç birini mənimsəyə bilmədilər və üzümçülükdə dayandılar üzümçülükdə, üzümçülük, şərabçılıq. Bax, bu sahədə almanların qazandığı nəticələr Çar Rusiyası dövründə ən yüksək nəticələr olmuşdur. Təkcə onu deyim ki, almanların, Azərbaycanda yaşayan almanların istehsal etdiyi şərab məhsulları, başqa deməli konyak məhsullarıdır və s. Bunlar dünya səviyyəli sərgilərdə qızıl medala layiq görülübdür. Çar Rusiyasının 183 şəhərində Yelenendorf almanlarının deməli firma mağazaları vardı. 183 şəhərində Saxalin adasından başlayaraq ta indiki Kaliningrada qədər böyük Çar Rusiyası ərazilərində, Ukraynada, Orta Asiya, Sibirdə hər yerdə bunların deməli o firma mağazaları mövcud olurdu. Ən varı Rusiyada o dövrdə 2 milyona yaxın alman yaşayırdı Çar Rusiyasında. Onların içində ən varlısı Azərbaycandakı almanlar olubdur. Yəni, maddi cəhətdən ən varlı yaşayan Azərbaycandakı almanlar olubdur. Bu da təbii ki, mümkün olubdur Azərbaycan xalqının münasibəti sayəsində. Məsələn, başqa ərazilərdə Azərbaycandakı münasibət, almanlara olan münasibət başqa ərazilərdə, məsələn, biz bunu müşahidə eləmirik.
Sonralar Gəncə və Qazax qəzalarında almanların yeni koloniyaları Georgsfeld, Alekseyevka, Grünfeld, Eichenfeld, Tauanfeld, Yelizavetinka və Marksovka yarandı. 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində Azərbaycanda yaşayan almanların əksəriyyəti protestantlığa etiqad edirdilər. XIX əsrin 30-cu illərindən başlayaraq Rusiya imperiyası Alman kolonistlərinə artıq loyal münasibət mövqeyindən uzaqlaşmağa başlayırlar və bu özündə bilavasitə Bazel missionerlərində göstərir və Bazel missionerləri Rusiya imperiyasının apardığı xristianlaşdırma siyasətinin əsas istiqamətlərinə cavab vermirlər. Çünki Rusiya imperiyası pravoslavlığı şamil etmək istəyirdi işğal etdiyi ərazilərdə. Lakin bazı missionerlər isə daha çox İncili təbliğ edir və burada hətta ermənilər gənclərindən bir neçəsini də Lüturan kilisəsinə sövq etməyə başlamışlar ki, bu da əlbəttə ki, erməni Qriqoryan kilisəsinin narazılığına səbəb olmuşdu və beləliklə 1835-ci ildə Baron Rozen, Bludov və digər demək ki, Rusiya məmurları, yüksək ranglı məmurlar bazı missionerlərin fəaliyyətini xitam vermək üçün yazışmalar aparmış və buna cavab olaraq Bazel missionerləri Rusiya imperiyasına öz demək qeydlərində bildirmişlər ki, siz bizi onda günahlandırırsınız ki, biz xristianlığı təbliğ edə bilmirik, ancaq bilməlisiniz ki, min illərlə bir məkanda İslam köklərinə malik olan bir ərazidə yaşayan xalqları birdən-birə xristianlığa sövq etmək çox çətindir. Çünki İslam, ideologiya, din ümumiyyətlə 10 illiklərlə deyil, 100 illiklərlə də insan beynindən çıxardıla bilməz. Bax, belə bir demək ki, şəraitdə 1837-ci ildə Bazel missionerlərinin demək, fəaliyyətini xitam verilir. Və bütün bunlara baxmayaraq, İkram bəyim də qeyd etdi, Alman kolonistləri kənd təsərrüfatında çox böyük uğurlar qazanmışlar. Bunlardan da əsası şərabçılıqda, üzümçülükdə özünü əks etdirmişdi. Və sonradan Bakıda neft bumu, demək ki, 19-cu əsrin 70-ci illərində tarixi daxil edildikdən sonra Bakı şəhərinə artıq imper almanları miqrasiya etməyə başlayır və onların sayı Bakı şəhərində xeyli artır və müasir Bakı memarlığına diqqət yetirsəz, görərsiniz ki, burada Alman memarlarından olan Nonnenin, Limkulun, Debrun sənət əsərləri diqqəti çəkir. Rusiya imperiyası 20-ci əsrin əvvəllərində Almanların əldə etdiyi uğurları ilə barışa bilmirdi. Xüsusən belə bir həqiqəti də nəzərə almaq lazımdır ki, o dövrdə Rusiya imperiyası boyunca Alman kolonistləri çox böyük torpaq fonduna malik olmuşdular. Bu da əlbəttə ki, Rusiya şovinizmini xeyli qıcıqlandırırdı, narahat edirdi. O biri tərəfdən də artıq bilirsiniz ki, 20-ci əsrin əvvəllərində Üçlər İttifaqı, o biri tərəfdən Antanta demək, hərbi siyasi bloku yaranmışdı və artıq Almaniya və Alman mənşəli hər bir təbə Rusiya üçün arzu olunmaz bir amir kimi qəbul edilirdi. Və Birinci Dünya Müharibəsi başladıqda Rusiya imperiyası müharibənin ilk günlərindən etibarən demək ki, Rusiya dövlətinə düşmən olan dövlətlərin təbələrini arzu olunmaz bir təbə kimi qəbul edir və 1914-cü il 28 avqust demək ki, fərmanı əsasında düşmən dövlətlərin təbələri Rusiya ərazisində əsir kimi qəbul edilir və onlar Rusiya dövlətinin sərhədlərindən xaric edilməli idilər. Bundan əlavə 1914-cü ilin payızı üçün Rusiya imperiyası ümumiyyətlə qərb bölgələrindən, yəni qərb quberniyalarına, ta ki Kaspi demək ki, sahillərinə qədər olan məkanda məskunlaşmış almanları deportasiyası haqqında düşünməyə başlamış, layihələr cızmağa başlamış və 1915-ci ilin fevralın 2-sində Varşava və Varşava ətrafı məkandan almanların deportasiyası haqqında
demək qərar vermişdi və bu qərardan sonra bilməlisiniz ki, 1915-ci il artıq yazından etibarən Rusiya Cənub-Qərb cəbhəsində çox böyük məğlubiyyətə məruz qalır, böyük itkilər verir, qərb quberniyalarını itirir və belə bir məqamda artıq 1915-ci ilin aprelində 5 günlük müddətində Privisla ərazisindən 200 min alman, demək ki, Rusiya imperiyasının şərqinə deportasiya edilir. Və belə bir məqamda Rusiya imperiyası 1915-ci ilin yayı üçün öz ordusunun yarısını itirmişdi. Rusiya çox ağır bir dövr yaşamışdı və bütün bu sosial-siyasi proseslər ona gətirib çıxarır ki, 1915-ci ilin dekabrın 13-də Rusiya yeni bir qərar qəbul edir. Demək ki, 1915-ci ilin dekabrın 13-də artıq Qafqaz bölgəsində yaşayan almanların məhdudlaşdırılması, xüsusi mülkiyyətinin torpaq üzərində olan xüsusi mülkiyyətinin məhdudlaşdırılması haqqında demək qərar qəbul edir və bu qərara görə Cənubi Qafqazda, o cümlədən də Azərbaycan quberniyalarında və ilk növbədə Yerindorf quberniyasında yaşayan alman kolonistlərin əlində olan torpaq mülkiyyəti müsadirə edilməli idi. Və Azərbaycan xalqının tolerantlığı bax bu məqamda da öz əksini çox gözəl göstərir. Almanların Azərbaycana yerləşdirilməsindən sonra 50 il ərzində Gəncə ətrafında 2, Şəmkirdə 3, Tovuzda 1, Axsafada 3 alman yaşayış məntəqəsi salındı və alman ailələrinin sayı 3400-ü ötdü. Tarixi qaynaqların da məlumat verdiyi kimi, almanların Azərbaycanın qərb bölgələrinə gəlişi ilə doğrudan da o yerlərin kənd həyatında böyük mədəni dəyişikliklər baş verdi. Onların məskunlaşmasından sonra qərb bölgəsində yaşayan yerli azərbaycanlı kəndlilər də almanlar kimi altı zirzəmili, üstü çardaqlı, damı kirəmitli evlər tikməyə başladılar. O dövrədək həmin bölgələrdə zirzəmili və çardaqlı evlər olmayıb. Bəzi məlumatlara görə kənd təsərrüfatında işlədilən dörd çarxlı at arabalarının düzəldilməsi də almanların gəlişindən sonraya təsadüf edir. Cins sinəkləri də ilk dəfə Azərbaycana almanlar gətiriblər. Sənaye üsulu ilə pindir və yağ istehsalı da məhz onlara məxsusdur. Azərbaycanda ilk yağ pindir zavodu Ziganter adlı alman tərəfindən Yelenendorfda tikilib. Almanlar kənd yerlərində elektrik enerjisindən istifadənin, elektrik dəmir yolunun, indiki Şəmkirin Dəllər qəsəbəsindən Gədəbəyədək uzanan neft kəmərinin ilk yaradıcıları olublar. Gədəbəy misəritmə zavodlarının əsasını da Azərbaycanda yaşamış Simins qardaşları qoyub. Xanlar şampan şərabı müəssisəsinin əsasını da onlar qoyub. Sonralar Bakendorfun rəhbərliyi etdiyi alman firmaları isə Bakıda, Balaxanıda, Suraxanıda, Ramanada, Sabunçuda sənaye üsulu ilə ilk neft çıxaran firmalardan olub. Azərbaycandakı alman koloniyaları azərbaycanlılarla çox mehriban və səmimi yaşayıblar. Bir hadisəni qeyd etmək yerinə düşər. 1914-cü ildə Birinci Dünya müharibəsi başlayanda Rus çarı Birinci Nikolay Kırım, Moldova, Şimali Qafqaz və Volqa boyunda yaşayan almanların Sibirə köçürülməsini əmr edib. Bu zaman yalnız Gəncə quberniyasındakı almanlar köçürülməyib. Alman kolonistlər və ümumiyyətlə almanlar Sovet dönəmində də demək olmaz ki, işıqlı həyat yaşamışlar. Ona görə ki, bolşevizmin bütün totalitar rejiminin ağırlığını özlərində onlar hiss etmişlər. Belə ki, 1920-ci il 9 iyun dekretinə görə alman kolonistləri, Azərbaycanda yaşayan alman kolonistləri özlərinin mülkiyyətindən ilk növbədə şərabçılıq və üzümçülüklə məşğul olan kolonistlər öz mülkiyyətindən məhrum olmuşlar. Bununla bu dekretdən sonra həmin bu kolonistlər ilk növbədə Qur ailəsi, ondan sonra Forer ailəsi, Beck ailəsi özlərinin demək mövcudluğunu qorumaq üçün 1920-ci ilin yayında şərabçılıq istehsalı məşğul olan ittifaq istehsalçılar ittifaqı demək təsis etmişlər və 1922-ci ildə bu demək qurum Konkordiya demək transformasiya olunur və bu Konkordiya qısa bir müddət ərzində, yəni yeni iqtisadi siyasət dövründə yüksək demək inkişafı malik olur və SSRİ məkanında çox güclü ticarət demək şəbəkəsi də yaradır. 183 ticarət müəssisəsi SSRİ-nin bütün məkanına səpələnir. O cümlədən də Almaniyada da onlar fəaliyyət göstərirlər və bu iqtisadi sahədən başqa onlar ideologiyada çox ciddi fikir verirlər. Belə ki, o dövrdə alman kolonistləri
Sovet ideologiyasına uzaq gəzməyə daha çox meyilli olur. Bunun da səbəbi ilk növbədə Konkordiyanın demək rəhbərliyinin apardığı fəaliyyət olur. Çünki onlar demək Alman məktəblərinin fəaliyyətinə davamlı olaraq inkişafına şərait yaradırlar. Almaniyadan gələn məktubatı Alman kolonistləri içərisində yayırlar, kilsəni qoruyurlar və bütün bunlar əlbəttə ki, həmin dövrdə totalitar rejimi heç cür qan edə bilməzdi və 1925-ci ilin əvvəllərində Azərbaycan Fövqəladə Komissiyasının sədrinin Mavini Petrova bir hesabat qeydləri daxil olur və bu qeydlərdə nə göstərilir ki, demək ki, Konkordiya Almaniyada fəaliyyət göstərən faşist təşkilatlarla sıx əlaqədədir və Sovet rejiminə qarşı fəaliyyət aparır. Bu, əlbəttə ki, Azberqin üst hissəsi idi, çünki həmin dövrdə Konkordiya faşist təşkilatları ilə heç bir əlaqədə olmamışdı. Ancaq Konkordiyanın fəaliyyəti SSR-nin iqtisadi əsasının əsasına qarşı yönəlmişdi. Nə üçün? Çünki SSR-nin iqtisadi əsasını ictimai mülkiyyət təşkil etdiyi halda Konkordiyanın inkişafı xüsusi mülkiyyət üçün çox geniş imkanlar, inkişaf üçün çox geniş imkanlar yaradırdı. O biri tərəfdən deyə bilərsiniz ki, bəs onda niyə yeni iqtisadi siyasət daxil edilmişdi? Yeni iqtisadi siyasət yalnız xırda mülkiyyətin inkişafını nəzərdə tuturdu. Amma Konkordiya artıq xırda mülkiyyət miqyasından xeyli uzaqlaşmışdı. Bununla da əlbəttə ki, SSR rəhbərliyi razı ola bilməzdi və beləliklə 1925-ci ilin fevralından başlayan bu yoxlamalar istintağı keçir. 1926-cı ildə Gorbek, Gotlib ailələri, onlar bu demək təşkilat komitəsindən uzaqlaşdırılırlar və 1935-ci ildə Konkordiya demək bağlanılır. Və Konkordiyanın bağlanılması ilə əlaqədar Alman koloniyalarının inkişafına çox böyük zərbə endirilir və 33-34-cü ildən başlayaraq bu siyasi repressiyaları yaşayan Alman kolonistləri 1939-40-cı illər üçün demək Molotov-Ribbentrop paktı imzaladıqdan sonra 3-cü emigrasiya dalğası özünü göstərir bütün SSR məkanında, o cümlədən də Azərbaycan koloniyalarında. O zaman gənc ictimaiyyəti, xüsusən də Rəfibəyov qardaşları Qafqaz canişininin yanına gedərək almanlara zamin durub və onların köçürülməsinə imkan verməyiblər. 1918-ci ildə bütün Azərbaycandakı koloniyalarda yaşayan almanların sayı 6000 nəfərə yaxın olub. O zaman onların əsas peşəsi əkinçilik və şərabçılıq idi. Məlumatlara görə, həmin dövrdə Hilenendorflu Forer və Hummel qardaşlarının istehsal etdiyi çaxır bütün Qafqaz bölgəsində hazırlanan çaxırın 58%-ni təşkil edirdi. Azərbaycan Demokratik Respublikası dövründə almanlar ilk koloniyanın salınmasının 100 illiyini təntənə ilə qeyd ediblər. Xanlarda yaşamış və 2007-ci il martın 29-unda vəfat etmiş sonuncu alman Viktor Klein sovetləşmədən sonra antisovetçi damğası vurularaq güllələnməyə məhkum edilənlərin qətlinin canlı şahidlərindən olub. Belə ki, 1854-cü ildə ilk alman kilsəsi, Lutheran kilsəsi indiki Göygöldə Hilenendorf şəhərində tikilib və bu çox da yaxşı təmir olunub. Ümumiyyətcə, Hilenendorf Göygölün görkəmi, orada bilirsiniz ki, iki qəbir sandığı var. Həm hərbi dustaqların qəbir sandığı, həm orada yaşayan almanların. Hər ikisi də çox səliqə ilə qorunub saxlanıb. Ümumiyyətcə, Şəmkirin də və Göygölün də görüntüsü çox ürək açandır. Yəni, bir nümunəvi bir rayon mərkəzləri, yəni, hətta demək olar şəhər mərkəzləridir. Yəni, o eyni küçələr, o evlərin görkəmi, o tarixi abidə kimi qorunub saxlanılır. 1911-ci ildə isə Şəmkir şəhərində növbəti kilsəni onlar tikmişdir. Ancaq bu ərəfədə 1895-98-ci illər ərzində Bakı şəhərində, indiki 28 may küçəsində bir kompleks, belə bir binaların tikintisi ilə bərabər bir böyük bir Lutheran kilsəsi, indi Alman kirxası deyirik biz ona və 2010-cu ildə həmin kirxanın yenidən bərpa olunması təmiri ilə bağlı hörmətli prezidentimizin İlham Əliyevin sərəncamı oldu və o sərəncam da uğurla həyata keçirildi qısa bir il ərzində və öz o qədim görkəmini saxlamaqla, yəni bir yenidən qurma işləri görüldü və
Onun yanındakı Kapelhaus, hansı ki bizim ən çox tədbirlər keçirdiyimiz bir mədəniyyət mərkəzidir. Yəni, almanların, həm Həcər xanım, həm Kirəm müəllim onların tarixi səyahətləri, yəni pənah gətirmələri haqqında danışdılar. Ancaq onlar Azərbaycanda, Gəncə şəhəri ətrafında əsasən məskunlaşaraq Göygölün, Şəmkirin, yəni o dövr Annenfeldin, Helenendorfun infrastrukturunun qurulmasında çox böyük zəhmətləri var. Və bu günlərdə o çox bir nümunəvi bir yerdir və bu yaxınlarda təxminən bir ay bundan öncə Macaristanın Metz şəhərindən elə zamanında, çünki tək onlar Cənubi Qafqaza köçməyiblər də, bilirsiniz, indi İkrəm müəllim o haqda danışmadı, əsasən Ukraynada çalışıb. Ukraynada, Moldaviyada, Macaristanda və digər Şərqi Avropa ölkələrində, məsələn, Metz bunlar pənah gətirib yaşayıblar və oradan gələn bir böyük heyət, nümayəndə heyət Azərbaycana gəlmişdi. Sən demə, o tərkibin əsas hissəsi almanlar imiş. Və onlar bir ay bundan qabaq ziyarət üçün Gəncə şəhərinə getdilər. Gəncə şəhərində qəbuldan sonra, şəhər rəhbərliyi tərəfindən qəbuldan sonra Göygöldə və Şəmkirdə oldular. Oradan da sonra Tiflisə, Katerinfeld, Marenfeld, yəni ki, orada o ərazidə yerləşən kəndlərə ziyarət elədilər. Yəni, demək istəyirəm ki, tək almanlarla bu tarix bağlı deyil. Ümumiyyətcə, Şərqi Avropada bir qismi, ümumiyyətcə, Uzaq Sibirdən, Qazaxıstandan çox bağlantılar var. Məsələn, bu günləri Almanya'da, Baden-Württemberg torpağında Wieninger şəhərində mənim senariyimlə bir film çəkilirdi Alman-Azərbaycan əlaqələrində. Orada bir Selma Strasser yaşayır. Məsəl üçün, biz ondan çəkiliş zamanı ondan sahibi alanda o dedi ki, mən Göygöldənəm, mən Azərbaycanda doğulmuşam, mən oralıyam. İndi özündə o adətən bizə pay qoydu və s. və sonra şəkillər çəkib, yəni rəsm şəkilləri, Göygölün görüntüləri. Yəni, çox belə maraqla bu mövzu həmişə izlənilir və nəzərinizə çatdırım ki, hətta Helenendorf cəmiyyəti Almaniyada fəaliyyət göstərir. Düzdür, bir o qədər də aktiv deyirlər, ancaq biz o boşluğu doldurmaq üçün sizin o sualınızın qüvvəti olaraq deyə bilərəm ki, 25 ildir artıqdır ki, Alman-Azərbaycan cəmiyyəti bilirsiniz fəaliyyət göstərir və cəmiyyətin əsas istiqamətlərindən biri, elə ilk birincilərindən buradakı Bakıda şəhərində bizim o Alman-Azərbaycan bayraqları asılanda Rəşid Beybütöv küçəsində Bakıdakı almanlar bizə qonaq oldular. Yəni, büroya gəldilər və beləliklə onların da bir, burada Widergeburg belə bir cəmiyyətini Dirçəliş bir cəmiyyəti bizim dəstəyimizdən quruldu. İndi də ara sıra fəaliyyət göstərirlər. Bazar günləri onlar Kirxada yığışırlar. Öz yəni adət-ənələrini saxlamaq şərtindən. Ümumiyyətcə, almanların Azərbaycanda uzun müddət məskunlaşmasının səbəblərindən biri və birincisi də mən düşünərdim ki, Azərbaycandakı multikultural mühitdən xəbər verir. Çünki tək almanlardan deyil, digər xalqlarda. Burada paləklər də olublar, finlər də olublar və digər xalqlar da olublar. Bizim o multikultural insanlarımızın, vətəndaşlarımızın gəlmə xalqlara, qonaq gələn insanlara münasibətləri bu çox önəmli bir faktordur. Və bugün də biz bu kontekstdə, kulturoloji aspektdən yanaşaraq, Alman-Azərbaycan əlaqələri çərçivəsində müxtəlif səpkili tədbirlər keçirmişik. Tək almanların, bilirsiniz, 1919-cu ildə ADR dövrü, yəni Demokratik Respublika dövründə parlamentdə Ağayevin imzasından təbrik məktubu ünvanlanıb və Azərbaycanın ilk parlamentində təmsil olunan deputatlardan biri də səhv edilmirəmsə Kun. Kun, alman mənşalı, kənd təsərrüfatı sahəsini əhatə eləyib. Yeri gəlmişkən, Almaniyanın Azərbaycandakı səfirliyi Viktor Klein'in xanlardakı evini muzeyə çevirib. Qeyd etdiyimiz kimi, Azərbaycan almanlarının inşa etdikləri məşhur tikililərin bəziləri Bakıda yerləşir. Bakıda 28 May küçəsində yerləşən alman kilsəsi Kirxa onlardan biridir. Azərbaycanda yaşayan alman icması hər bazar günü bu kilsəyə gəlib, öz dualarını oxuyur, ibadət edir və söhbət aparırlar. Kirxanın yanında daha bir bina var.
Kappenhaus adlanan bu bina Alman mədəniyyət mərkəzidir. Bu bina Almaniya hökuməti tərəfindən 99 illiyə icarəyə götürülüb. Hazırda Azərbaycanda çox az Alman yaşayır. Onların böyük əksəriyyəti yaşlıdır və demək olar ki, Alman dilini bilmirlər.